Mərhəmlətli və rəhimli Allahın adı ilə. Bu gündə keçmişdə də bir qrup insanlar vardır ki, onlar belə düşünürlər ki, peyğəmbərimiz Məhəmməd sallallahu əleyhi və səlləm Qurani özündən yazmışdır. Dini rivayətlərə görə bir gün bir nəfər səhər üçün peyğəmbəri evinə dəvət edir və o da mütləq gələcəyəm deyə söz verir. O gündən sonra isə səbəbi bilinmədən peyğəmbərimizə vəh kəsilir. Hətta aylar keçir. Bəzi insanlar da yuxarıda qeyd etdiyim kimi e, deyirlər ki, məcəll o peyğəmbər o ayələri özündən uydurmalı değildi ki e, və bundan sonra yenidən peyğəmbərimizə vəh nazil olmağa başlayır və ilk olaraq Ə Kəf surəsinin 23 24-cü ayələri nazil olur. Allahutaala insanlar hamısı, hətta peyğəmbərimiz unutduğu halda belə buyurur. Ya Rasulum, heç vaxt mən bir işi sabah edəcəyəm demə. Dey ki, inşallah Allah istərsə